Əgər 18 yaşına çatmayan qızların valideynləri ölümcül xəstəlikdən əziyyət çəkirsə, onların ailə qurmasına qanunla icazə verilməlidir. Yüngül həyat tərzi sürənlərin cəzalardan azad edilməsi fikri isə qəti yol verilməzdir. Azərbaycan cinsi ayrı seçkiliyə görə dünyada birinci yerdədir. Bu faktın kökündə dayanan əsas səbəb kriminal xarakterli abortlardır. Qarşısı mütləq alınmalıdır. Milli Məclisin ailə Qadın və Uşaq Məsələləri və İnsan Hüquqları Komitələrinin bugün keçirilən birgə dinləməsində bu məsələlər müzakirə edilib. 2022-ci ildə Azərbaycanda 18 yaşına çatmayan, daha dəqiq desək 15-17 yaş arası 2011 nəfər qız ana olub. Bu göstərici 2021-ci illə müqayisədə 361 nəfər çoxdur. Ən dəhşətlisi isə odur ki, bir il öncə ölkə üzrə qeydə alınan 25449 cinayət hadisəsinin 7455 nəfər zərər çəkəni qadınlardır. Onlardan 309-u qətlə yetirilib. Öldürülənlərdən 24-ü məhz yetkinlik yaşına çatmadan ailə qurub ana olanlardır. Nə etməliyik? Deməli, bu kimi hal və halların qarşısını almaq və minimuma endirmək üçün daha effektli tədbirlər görülməlidir. İnsanlar heç bir səbəbə görə şiddətə məruz qalmamalı, həyatdan məhrum edilməməlidir. İstər ailə qurmağa, istər hansısa başqa istismar tərəfini özündə əks etdirən hərəkətlərə məruz qalmamalı. Ümumiyyətlə düşünürəm ki, Uşaq, ailə, qadın və uşaq məsələləri üzrə dövlət komitəsi tam olaraq səlahiyyətlərə malik deyil. Məsələn, sizin komitənin nəzdində bir qadın fondu olmalıdır. Sabahları sizə müraciət edənlər, siz hələ ki onu bir 3 ay, 4 ay bir yoluna qoyana ki, buna bir kömək göstərməlisiniz. Göndərirsiniz başqa bir dövlət qurumuna, bir sığınacağa. O yenə sizin nəzarətinizdə olmalıdır. Çünki bu işə cavabdehliyi siz daşıyırsınız. Mütləq şəkildə ailələrin monitorinqini aparmaq lazımdır. O ailələrdəki zorakılıq halları var. Orada istənilən halda uşaq hüquqları pozulacaqdır. İclasda zorakılıqların əksəriyyəti məşəl səmrində baş verir, amma qarşısı vaxtında alınmır. Çünki qanunda ciddi boşluqlar var deyildi. Təsəvvür edin ki, cinayət məcəlləsində məşəl zorakılıqla bağlı xüsusi maddə olmadığına görə bu gün hələ də biz normal statistika ortaya qoya bilmirik. İş yerində cinsi qısnama çox ciddi bir problemdir. Təsəvvür edin ki, gender bərabərliyi təminatları haqqında qanun cinsi qısnamanı qadağan edir, amma buna görə qanunvericidə məsuliyyət yoxdur. Dünən biz Naxçıvanda olanda da bir gün qabaq biz monitoring qrupunun iclasını keçirdik. Polis orqanından tutmuş hamısı durdu, dedi ki, bizdə zorakılıq yoxdur. Səhəri gün qəbula gələnlərdən gördük ki, 40 nəfərin 30 nəfəri ciddi latent qalan zorakılıqla boşanmış qadınlardır. 18 yaşına çatmayan bir qızın ata-anası ölümcül xəstəliyə düçar olubsa, onun ailə qurmasına qanunla qadağa qoyulmamalıdır. Çünki valideynin haqqıdır övlad toyu görmək. Belə istisnalar mütləq nəzərə alınmalıdır, deyən Milli Məclisin üzvü Tahir Kərimli yüngül həyat tərzi sürənlərə qarşı cəzaların ləğv edilməsi məsələsinə etirazını bildirdi. Təkliflərin, tövsiyələrin biri mən qəbulləmirəm, o da əxlaqsızlıqla bağlı qadınların deməli məsuliyyətdən azad edilməsi məsələsi. Bunun qəti əleyhinəyəm, bu başqalarını da şirinləşdirər. Dediyim kimi, bizim Azərbaycan qadını xanım xatın statusuna böyük bir xələl gətirir. Azərbaycan selektiv abortlarla cinsi ayrı seçkiliyə görə dünyada birinci yeri tutur. Hətta 2022-ci ilin statistikasına görə Çin Xalq Respublikasını da ötüb. Ən dəhşətlisi isə odur ki, sonlandırılan hamiləliklərin çoxu kriminal xarakterlidir. Azərbaycanda bu abortlar hamiləliyin 12 həftəsinə qədər ona icazə verilir. Ən müasir ultrasəs müayinəsi aparatı 12 həftəyə qədər dölün cinsini aid eləyə bilməz. Bilmir. Yəni belə bir aparat yoxdur. Bunun aid etməsi üçün, göstərməsi üçün 14-15 həftəli hamiləlikdə baxılır. Ona görə də biz bilməliyik ki, bütün selektiv abortlar kriminal abortlardır. Digər bir müzakirə eyni işi görən qadınlarla kişilərin əmək haqqlarındakı fərqdir. Məsələn, bir çox dövlət qurumlarında qadınlar kişilərə nisbətən 300 manat daha az maaş alır. İclas iştirakçıları bu bərabərsizliyin də aradan qaldırılmalı olduğunu vurğuladılar. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, Ayrı bir xəbər.